Növbəti dəfə Azərbaycanı tanıyaq və tanıdaq demək üçün bilik meydanımıza toplaşmışıq. Bu dəfə Samux rayonunun gənc intellektualları ilə birlikdə. Boş vaxtlarında milli musiqilərimizə və retro musiqilərimizə qulaq asmaqdır. Bundan əlavə kitab oxumağı və bədii əsərlər oxumağı sevirəm. Retro musiqiyə qulaq asmaq ən sevimli ifaçılarımız, vokalçılarımız. Ən sevimli daha çox Müslüm Məqamə Evrəşid Behbudovu sevirəm. Cavabım yoxdur, amma fikir irəli sürüm. Təbriz, tanımağa. Bu sizin fikriniz idi? Bəli. Başqa versiyanız da yoxdur. Onda Təbriz cavabı qəbul edeyim. Edeyim. Konkret insansız deyəsən. Bəli. Cəsarətlisiniz. Boş vaxtlarımda daha çox dil biliklərini inkişaf etdirməyə çalışıram. Hansı fakültədə oxuyursunuz? Filologiya. Filologiya, ingilis dili üzrə. İngilis dili üzrə. Nizami Cəncəvadına tam orta məktəbə getmişəm. 2018-ci ildə həmin məktəbi qırmızı diplomla bitirmişəm. Və indi hal-hazırda Azərbaycan Dövlət İqtisad Universiteti Statistika Fakültəsi 1-ci kurs. Statistika Fakültəsi? Bəli, kursunuz. Ali təhsil ocağınızı bitirdikdən sonra Statistik Komitəsində gedəcəksiniz də yəni işləmək? Magistratura və sonra. Magistratura. Biliyə 3 yol aparır. Ən asanı təqlid, ən çətini təcrübə, ən şərəflisi isə düşüncədir. Əziz gənclər, qədəm basacağınız uğur yollarında heç vaxt asana qaçmayın. Çətinliklərdən qorxmayın. Düşünərək qərar verin və irəliləyin. Sonunda nəticəsini görəcəksiniz.